Salam, hamınızı hoş gördük. Bugün sizinle bu soyuq qış günlərində isti çayla içməyə, hər evdə tapıla bilən ərzaqlarla 20 dəqiqəyə tez bazar hazırlayıb süfrələrinizə qoya biləcəyiniz dadlı, ləzzətli, ballı peçenyələr bişiririk. 2 ədəd yumurtanın üzərinə 10 xörək qaşığı günəbaxan yağı, 200 ml-lik stəkanla yarım stəkan şəkər tozu, stəkanı çırpa-çırpa tam doldurun, düz yarısına qədər. Çay qaşığının ucunda duz, bir bağlama şəkərli vanil və bir xörək qaşığı bal əlavə edib qatırıq. Bal yoxdursa bunu ya invert siropla və yaxud da 2 xörək qaşığı hər hansı şirin mürəbbə suyu ilə əvəz edə bilərsiniz. ml-lik stəkanla 3 stəkan yarım onun üzərinə bir bağlama qabartma dozu əlavə edib hazırladığımız qarışımın üzərinə əliyərək yumşaq ələ yapışmayan elastik xəmir yoğururuq. Yoğurduğumuz xəmiri 1 cm qalınlığında yayıb formalı şəkildə kəsirik. İstədiyiniz formada kəsə bilərsiniz. Əvvəlcədən isidilmiş 180 dərəcəli sobada 15 dəqiqə bişiririk. Çayın yanına dadlı ləzzətli peçenyələrimiz hazırdır. Siz burada balı 2 xörək qaşığı mürəbbə şirəsi ilə əvəz edə bilərsiniz. Hər bir ərzaq, hər evdə tapılan ərzaqlar da asan hazırlanır. Bu qədər gözəl resepti də sizinlə paylaşmaq istədik. İnşallah hazırlayarsınız. Hazırlasanız şəklini çəkib Instagram direktə göndərə bilərsiniz. Sevə-sevə baxarıq. Əgər video sizin üçün maraqlı, faydalı oldusa, like etməyi unutmayın. Siz də hazırlayın. Sürələriniz bol, rızılı, bərəkətli olsun. Nuş olsun.